Əhlizadə Orxan Əlsafoğlu dünən Ərsal 8 radələrində Yardım rayonunda Forddan düşüb, sonra təzədən taksiyə minib qayıdıb Masallıya. Masallıya və? Taksi sürücüsünə deyib ki, Bakıya gedirəm. Masallıda da bir taksi sürücüsünə yaxınlaşıb ki, mən Bakıya getmək istəyirəm. Nəsə biraz orada taksi sürücüsü deyib ki, o klient olsun sonra gedək. Deyib ki, yox, mən tələsirəm. Yəni ondan sonra görən bilən olmayıb ki, hara gedib. Əlizadə Orxan Əlisafa oğlu. Dünən 11-ci sinif şagirdidir. Bura Bakıya gəlmişdi. Dünən imtahana gəlməliydi o, hə? Ayın 10-da mandat komissiyasına gəlmişdi. Fövqəladə Hallar Nazirliyi Akademiyasına mandat komissiyasına gəlmişdi. Şan psixoloji durumunda hər hansı, məsələn, daha öncələr imtihana girib, bal toplamayıb və az toplayıb, təzik olub, belə şeylər olmayıb. Yox, yox, elə şey olmayıb. Atası ilə bir balalaca, yəni onu axşam dayısı ilə qonaq qalıbmış, biraz evə gecikdiyinə görə atası danıb ki, evə ne...